Bakı Retro FM və biz efirdəyik. Mədəniyyət Nazirliyinin təqdimatında sənətin səsi efirdədir. Hər zaman olduğu kimi Azərbaycan musiqi aləminə, sənət aləminə nəzər yetiririk və əlbəttə ki, hər bir buraxılışımızın öz özəlliyi, gözəlliyi əlbəttə ki, bizim mövzularımız, qonaqlarımızdır. Və bugün də daha bir Azərbaycan bəstəkarının yaradıcılığına müraciət edəcəyik və mən əvvəla onu qeyd edim ki, hörmətli dinləyicilər, biz mütəmadi olaraq Bakı Retro FM olaraq və həmçində sənətin səsi verilişində hər zaman bizim sənət aləmində iz qoymuş sənətkarlarımızın yaradıcılıqlarına müraciət edirik və ələ xüsus da onların doğum günlərində, onların xatirə günlərində onları bir daha yad edirik. Amma ümumilikdə əlbəttə ki, Bakı Retro FM-də bizim hər zaman musiqiləri səslənir bütün bəstəkarlarımızın, bütün sənətkarlarımızın və bizi onlayn-da dinləmək mümkündür bakuretrofm.az saytından. Verilişlərimizin bütün buraxılışlarının video görüntülərini isə video versiyalarını siz Mədəniyyət Nazirliyinin rəsmi YouTube kanalından da əldə edə bilirsiniz. Və bizi əlbəttə ki, yenidən bir aya gətirən heç şübhəsiz ki, əlbəttə ki, musiqidir və sənətdir, sənətkarlıqdır və bu verilişdə də biz musiqi aləminin və Azərbaycan bəstəkarlıq məktəbinin və Azərbaycan musiqi tarixinə öz adını qızıl hərflərlə yazan bəstəkarın yaradıcılığına müraciət edirik və qeyd etmək istəyirəm ki, sabah 5 oktyabr tarixi bizim böyük bəstəkarımız Xəyyam Mirzəzadənin doğum günüdür və sabah efirimiz olmadığı üçün bizim verilişimiz həftə içi 5 gün saat 1-2 arası canlı yayımlanır. Ona görə də elə biz Xəyyam Mirzəzadənin doğum günü ərəfəsində onu bugün yad etməyə qərarına gəldik və onun həm musiqisi səslənəcək, əlbəttə ki, onun yaradıcılığından danışacaq və onun yaradıcılığından bugün onun tələbələri, onun davamçıları, bəstəkarlar söz açacaqlar və onlardan biri də bugün bizim qonağımızdır və Xəyyam Mirzəzadə bəstəkarlıq məktəbinin davamçılarından biri, Xəyyam Mirzəzadənin tələbəsi və hazırda 2 saylı musiqi məktəbinin nəzəriyyə şöbəsinin müəllimi Cəmilə Eyyubova bizim qonağımızdır. Xoş gəlmişsiniz Cəmilə xanım. Çox sağ olun, xoş gördük Sevinç xanım. Əvvəla sizə təşəkkür etmək istəyirəm ki, bəli, siz görkəmli bəstəkarımız, sevimli müəllimimiz, maestro Xəyyam Mirzəzadənin doğum günü ərəfəsində belə bir veriliş təşkil eləmişsiniz. Təşəkkür edirik. Bu bizim borcumuzdur. Bəli. Ümidvaram ki, onun ruhu şad olacaq. Bəli. İnşallah. Bugün əlbəttə Xəyyam Mirzəzadə yaradıcılığından danışarkən onun milli musiqi ilə müasir musiqinin vəhdətindən yaranan möhtəşəm şedevr əsərləri var ki, onların adlarını çəkməliyik və özü Qara Qarayev məktəbinin davamçılarındandır Xəyyam Mirzəzadə. Dünya musiqisinin nailiyyətlərindən uğurla bəhrələnərək müxtəlif janrlar da qiymətli əsərlər yaratmışdı. Bu həm klassik əsərlər, iri həcmli əsərlər, kino musiqilərimizi, yəni 40-dan çox filmə, orada ən çox sevdiyim də Arxadan Vurulan Zərbə filmidir ki, orada da məhz Bağ Mövsümü Xəyyam Mirzəzadənin musiqisi səslənir. Eyni zamanda onun müxtəlif səbkili əsərləri var, fortepiano üçün, digər musiqi alətləri üçün, vokal, simfonik əsərləri, xor və kamera əsərləri və bugün biz veriliş boyu Xəyyam Mirzəzadənin musiqisini də səsləndirəcək. Amma bilirsiniz nə maraqlıdır? Cəmilə xanım, bax, mən məsələn xatırlayıram ki, tələbəlik illərində o vaxtki konservatoriya, indiki Bakı Musiqi Akademiyasında mənim müəllimimin sinifi 310 saylı kabinet. Sizdə 309 idi. Yəni o Qara Qarayevin sinifi, harda ki Arif Məlikov və Xəyyam Mirzəzadə dərs verdi. Bəli, tarixi bir sinifdir. Və yan-yana idilər. Mən hər zaman öz növbəmi gözləyəndə, müəllimimi gözləyəndə hər zaman Xəyyam Mirzəzadəni görürdüm. Amma çox çəkinirdim ondan. Biraz zəhmli insan idi. Yəni ki, bunu çox insan deyirdi. Səs təmbiri də belə çox qalın idi. Amma hər zaman yadımda da ora gedirdi, bura gedirdi, foyədə çox gəzirdi və hər zaman ətrafında tələbələr var idi. Siz necə xatırlayırsınız onunla ilk görüşünüzü? Mən də elə birinci dəfə gələndə dərsə, ilk görüşdə, mən də elə sizin kimi fikirləşdim ki, necə ciddi, belə yəni çox tələbkar insandı. Yəni, doğrudan da tələbkar idi. Amma belə biraz çəkindim mən də. Yəni, çünki onun
xarici görünüşü ilə idi. Yəni belə. Bəli. İnsan qorxu yəni, durdu. Bəli. Elə bil ki, bəli, elə bil ki belə necə deyim, kəskin belə xasiyyətli insan qorxudur nəsə deməyə. Bəli. Amma ki, biraz yaxından tanıyandan sonra indi bir neçə dəfə keçəndən sonra mən hiss elədim ki, yox, içində tamam başqa bir bəli, insandır. Yəni çox yumuşaq əslində bəli, bəli, çox həssas. Yəni ki, onun xasiyyəti əslində elə idi. Amma o hər adama onu göstərmirdi. O ancaq ən yaxın insanlara ya da tələbələrin də bəlkə də hamı tələbələrdən hamı ilə də bəlkə elə bir ünsiyyət də yaranmamışdı, bilmirəm. Amma yəni ki, mən özümdən deyə bilərəm ki, mən özümə qarşı həmişə bu necə deyim, istiqamətli münasibət bəli. Və ilk görüşünüz necə olmuşdu? Hansı il idi? Neçənci il idi? 2001-ci ildə qəbul olmuşdum Xəyam müəllim sinifinə. O da demək olar, yəni çox adam məsələn ərizə yazıb qəbul olunurdu. Mən amma təsadüfi düzdür mənə deyirdilər ki, yəni ən yaxşı müəllim Xəyam müəllimdir. Yəni onun sinifinə ərizə yaz qəbul. Mən elə bil ki bu necə deyim, bu məsələni taliyə buraxmışdım. Və mən hesab edirəm ki, mənə çox elə bil ki bəxtim gətirib ki, elə də oldu Allahın işidir də. Yəni mən inanıram ki, mən Xəyam müəllim sinifinə düşdüm. Yəni bu bir şans idi. Bəli, bəli, çox böyük bir şans idi. Yəni mən necə çox minnətdaram ki, belə bir şey oldu mənim həyatımda. Bəli, bəli. Əslində ən böyük şans odur ki, müəllimlərdən yarayasan. Və o həmin günü ilk görüşdə nə söyləmişdi sizə? İlk görüşdə deməli ilk dəfə gəlmişdim. Aha. Biraz da dərsə gecikmişdim. Yəni biraz da gecikmişdim. Bəli, hansısa başqa dərs idi, mən ora getmişdim. Sən demə, birinci ixtisas birinci növbədədir. Mən nakladka olmuşdu da, o dərslər üst-üstə düşmüşdü. Əvvəl elə olmuşdu. Bəli. Mən də o dərsə getmişdim. O da biraz belə strogi belə, yəni ciddi dedi ki, ixtisası buraxıb başqa dərsə niyə gedirsən? Xeyir ola. Bəli, sonra da biraz məşğul olandan sonra biz birinci əsərlərimi göstərdim. Yəni əsərlərimi yazdım. Bəstələrimi, yəni. Bəli. Yəni girəndə biz müəyyən bəstələr göstərirdi, prelüdlər, piyeslər. Göstərdim, mən fikirləşirdim ki, yəqin Xəyam müəllim indi deyəcək, tərifləyəcək ki, nə qəşəng əsərlərdir. Amma əslində o nə dedi? Deyir ki, Rusça dedi, deyir, tibana da slamaz, yəni səni qırmaq lazımdır, təzdən səni bərpa eləmək. Yəni ki, sənin getdiyin yol sıfırdan sanki deyil, başladı. Halbuki, davam edəcək, çox üzr istəyirəm Cəmilə xanım, daha bir bağlantımız var, bizim bağlantılarımız olacaq, qeyd etdiyim kimi, bugün tələbələri yad edəcək Xəyyam Mirzəzadəni və onun deməli sinifində təhsil almış daha bir bəstəkar var, bu Azər Hacı Əskərlidir, o da hazırda telefon bağlantısındadır. Hər vaxtınız xeyir olsun, Azər müəllim. Xoş gördük Sevinç xanım. Çox sevinirəm ki, Xəyyam müəllim haqqında belə bir veriliş eləyirsiniz. Təşəkkür edirəm radioya və sizə. Çox sağ olun, borcumuzdur. Sizin də müəlliminiz olub, sizin də həyatınızda belə bir şans olub onunla ünsiyyətdə olmaq, onun əlindən belə deyək də su içmək, ondan bəhrələnmək. Nələr götürdünüz? Xəyyam Mirzəzadəni necə xatırlayırsınız? İlk olaraq onu deyim ki, mən bir bəstəkar kimi Xəyyam müəllimin yaradıcılığını kiçik bir məlumat deyəndə ki, bu mənim şəxsi fikirlərimdir. Buyurun. Və bir bəstəkar kimi onu demək istəyirəm ki, hər bir bəstəkarın özünün yaradıcılığında bir format olur. Yəni ya ki, bir bəstəkar önünə bir plan qoyur ki, mən məsələn bunları yazacağam, məsələn deyək ki, neçə simfoniya yazacağam, aha, deyək ki, və hansı işlər görəcəm. Amma Xəyyam müəllimdə sanki özünün qəlbindən necə gəlirdisə, hansı əsərlər gəlirdisə, sanki o içindən gəldiyini yazırdı bir bəli, bəstəkar kimi. Yəni ekstront onun gəlirdi də, yəni bədahətən. Yəni o əsər ilham pərisi gəlir, ruhlanırdısa yazırdı. Hə, demək olar ki, hansı bəstəkarı götürsəz görəcəksiniz ki, bunun kifayət qədər simfoniyaları, deyək ki, hansısa fortepiano əsərləri, kamera musiqisi var. Amma Xəyyam müəllimdə bu çox rəngarəng idi. Və bunu o hansısa bir qəlib kimi yox, sanki bir yaradıcılıq kimi baxırdı buna. Hı. Və onun bütün əsərlərinə baxsanız, burada kliplər var, cürbəcür simfonik formalar deyək ki, və yaxud kamera əsərləri var ki, çox rəngarəngdir həqiqətən də. Bəli. Bir tələbə kimi deyim. Aha, buyurun, buyurun. Bəli, bir müəllim kimi necə? Yəni o ünsiyyətiniz sizin də bəlkə o ilk görüşünüz xatirənizdədir. Günü bu gün məsələn Cəmilə xanım o ilk günü bugünkü kimi yadında saxlayır. Sizdə necə? Onu deyim ki, sizə çox sərt müəllim idi. Yəni bunu yəqin ki, bütün tələbələri dəstəkləyən. Və ikinci onu da deyim ki,
bir insan haqqında baxan kimi onu çox araşdırırdı. Yəni mənim deyək ki, nəslimin, şəcərəmin kim olduğunu, hamısını tam olaraq bilirdim. Mən hətta şoka düşmüşdüm. Nə maraqlı. Özümə də sanki belə şok olmuşdum ki, bu hardan bilir bu məlumatları. Sizə o çox yaxşı idi ki, tələbəsi barədə tam məlumatlı olmaq istəyib. Və bir şey dedim, çox eşidirdim ki, o düzü görməmişdim, çox istəyərdim. Onun müəyyən kolleksiyası var idi, mənim foto şəkillər, hansısa belə rəsimlərdən ibarət çox gözəl belə arxivi var idi. Bəli. Bəli. Təşəkkür edirik. Çox sağ olun Nazər müəllim qoşulduğunuz üçün. Yəni bugün onun tələbələri onu yad edir və minnətdarıq ki, siz də efirə qoşuldunuz. Sağ olun. Çox sağ olun. Təəssüf ki, mən son tələbəsi kimi gedirəm və demək olar ki, biz çox az bir ünsiyyət qura bildik. Sadəcə bir kurs. Təəssüf ki, ondan sonra Xəyyam müəllim tərk elədi Bakı Musiqi Akademiyasını. Amma yenə də deyirəm, hər zaman o sanki mənə bir başlanğıc verdi, bir giriş, giriş kimi görürəm onu və o bəstəkarın yaradıcılığında başlanğıc çox önəmli bir faktordur. Əlbəttə, əlbəttə. Əslində siz şanslı bəstəkarsınız ki, başlanğıcı siz Xəyyam Mirzazadə ilə başlamışsınız. Bunu da sizə deyək. Təşəkkür edirik. Çox sağ olun, Nəzər bəy. Sağ olun. Biz davam edəcəyik. Bugün Xəyyam Mirzazadənin doğum günü ərəfəsində biz onun yaradıcılığına müraciət etmişik və onu yad edirik. Cəmli xanım, bayaq o ilk görüşdə qaldıq əslində. Sən demə, sizin o ilk görüşünüzdə çox şanslı bir gün oldu. Bəli. Onu da dinləyicilərimizə, izləyicilərimizə danışardınız. Deməli, ilk dəfə mən dərsə gələndə, həm də bir az sonra sinifimizə bir nəfər jurnalist daxil oldu, Moskvadan gəlmişdi. Şəkillər çəkdi Xəyyam müəllimi və bizi onun ətrafında şəkillər çəkdi. Sonra o gedəndən sonra Xəyyam müəllim mənə belə bir şey dedi ki, тебе говорит очень повезло. Первый день пришла на урок, уже попадёшь на обложку московского журнала. Yəni ki, o sən bəxtin gətirdi. İlk dəfə dərsə gəlmirsən və artıq jurnalın üz qabığında, özdə Moskvanın şəklin olacaq. Bəli, şəklin orada olacaq. Yəni elə bir söz dedi. Mən yəni ondan əvvəl bilmirdim bu jurnalist hardan gəlib və s. Yəni Xəyyam müəllim o sözündən sonra başa düşdüm. Amma belə ümumiyyətlə necə deyim, çox adam fikirləşir ki, sərt insan olub, amma o çox həm də zarafatçıl insan olub. Yəni bizlə də, şagirdlərinlə də çox belə yeri gələndə, əlbəttə, yəni zarafat da edə bilərdi, belə çox səmimi də olurdu, amma çox da tələbkar idi. Yəni o öz yerində, yəni ciddi tələbkar bir müəllim idi. Əslində biz illər sonra anlayırıq ki, elə ən gözəl müəllim də elə olur. Məndə də bax, həqiqətən yəni bir çox bəstəkarların, belə musiqiçilərin, onların pedaqoji fəaliyyətinə nəzər yetirdikdə görürsən ki, o elə həmin o sərt müəllim, tələbkar, hardasa zəhimli, hardasa uşaqlıqda incidiyimiz o müəllimlər illər sonra anlayırıq ki, bizim üçün çalışırdı. Bəli. O siz dedi, sizin də araşdırmışdı ki, nəslinizi, kökünüzü, babanızı belə maraqlıdır ki, siz Gəncədə biz əslimiz Gəncə. Yo, biz Bakıda yaşayırdıq. Əslimiz Gəncəlidir. Yəni iki tərəfdən də və Xəyyam müəllim bir müddət sonra, yəni mənim onun dərslərinə gedib gələndən sonra bir gün belə bir başladı, yəni mənim ailəm, mənim babam haqqında söhbətlər aparmaq ki, babam filan kəs olub, bəs mən bilirəm. Siz filan evdə yaşayırsınız, qonşunuz da filan, biz o vaxtı yaşayırdıq. Alimlər evində, yəni o Aznikdəki belə tanınmış fontan var, Əjdaha fontan deyil. Onun yanındakı bina. Bəli, bəli, 8 mərtəbəli. Məşhur bina. Bəli. Rəşid Beybutov da orada yaşayırdı. Vaxtilə 5-ci mərtəbədə, biz 8-də. Yəni, maraqlı qonşularınız olub. Bəli, bəli, məsələn, qonşumuz İlyas Tapdıq var idi. İlyas Tapdıq. Allah rəhmət eləsin, şair. Yəni onu da Xəyyam müəllim yaxından tanıyırdı, daha çox dostluq eləyirdi. 100% ondan sizi araşdırmışdı. Bəli. Hətta bəzən elə detalları deyirdi ki, mən fikirləşirdim, hardan bilir görəsən də. Bəli. Yəni ki, çox araşdırırdı, yəni şagirdləri haqqında hər şey çalışırdı, öyrənsin ki, yəni daha mənə elə gəlir, o da elə belə deyildi. O şagirdlərini tanımaq istəyirdi daha yaxından ki. Ki, o nəsli, kökü kimə bağlı olan insanlardır və Azərbaycan bəstəkarlıq məktəbinin kiminin əllərində, bəli, kimə qoyub gedəcək, kimə öyrədilir. Bu çox önəmli bir şeydir və bunu qeyd etmək lazımdır. Yəni, o biganə yanaşmırdı bizə. Yəni, Floyd, yəni ki, daha ona gəlir ki, ailələrimizi tanımağa çalışırdı.
Bəli. Ümumiyyətlə, hər hansı bir dərsdə, məsələn, öz üslubun varmı idi ki, məsələn, Xəyyam Mirzazadənin dərs ki, aparmağı üslub bir bambaşqa idi? Bizim necə? Ümumiyyətlə, vabşı, mən sizə deyim ki, yəni, müəllim olmaqda hər adam müəllim ola bilməz. Əlbəttə. Müəllimlik də bir istedaddır, yəni bir vergidir. Bir müəllim olmursa, müəllim doğulursa. Elə olur, bəli, prizvaniyadır. Rus deyilsin ki, dalışın bir prizvaniyadır. Və Xəyyam müəllimdə o prizvaniya, yəni var idi. O dahi bir müəllim idi, bəstəkarının yanaşı, yəni çox bəli, görkəmli bir müəllim olub. Və çünki onun metodları, elə bir metodika idi ki, yəni o hər şagirdinə yol tapa bilirdi. Yəni, yəni ki, dərsi başa salmaqdan əlavə, yəni yol göstərirdi. Aha. Ki, bunu bu cür, yəni ki, bizim biz özümüz öz yolumuzu tapaq deyə bizə ipucuları verirdi. Asanlaşdırırdı. Yəni, ki, yəni öz fikri kimi deyil. Bəli, o elə bir ki, yol göstərirdi, ipucu verirdi, biz özümüz ona gəlirdik. Bəli. Və inkişaf da belə olur da, yəni bəli, ki, o hər şeyi hazır versəni, yəni siz əlbəttə, o yolu biz də bir-birimizə bənzəyəcəkdik də bütün şagirdlər. Amma görsünüz elə deyil. Bəli. Neçə dənə indi dünyanın hər yerində şagirdləri, biri Almaniyada, biri haradasa, yəni ki, çox şagirdləri orada burada yaşayırlar. Yəni və bəstəkarlıqla məşğul olurlar, uca tanınmış bəstəkarlar. Hər birinin də öz dəsti xətti üslubu var. Bəli. O deməkdir ki, müəllimləri ona o gözəl şəraiti yaradır. Bəli. O gözəl məktəbi ötürüb ki, o özünü öz yolunda tapıb. Amma əlbəttə ki, bütün öz yolu olan olsa da hər bir bəstəkarın da əlbəttə ki, bu yenə də gedib çıxır Qara Qarayeva, yenə də gəlib çıxır Xəyyam Mirzəzadəyə ki, onun hardasa dəsti xətti çox güman ki, hiss olunur. Xəyyam Mirzəzadənin biz sənətindən bugün danışarkən əlbəttə ki, həm də bir neçə tələbələrindən biz telefon bağlantısı edirik və daha bir bəstəkar İlham müəllim. İlham Azmanlı hazırda telefon bağlantısındadır. Gəlin onu da eşidək. Hər vaxtınız xeyir olsun İlham müəllim. Hər vaxtınız xeyir olsun. Sizə uğurlar əsibdən. Çox sağ olun. Təşəkkür edirik. Bugün bizim görkəmli bəstəkarımız sabah onun doğum günüdür və onu tələbələri qədər yaxından duyan, yaxından bilən, onun sənətinə bələd olan insanlar yoxdur. Onlardan biri də sizsiz. İstərdik sizin də necə hafizənizdə, sizin də xatirələrinizdə necə qalıbsa bu barədə danışasınız. Əvvəla çox minnətdaram ki, böyük bir xeyirxah iş görürsünüz. Təşəkkür edirəm. Xəyyam müəllimi haqqında professorunuz. Çox sağ olun. Sağdığımız Xəyyam müəllim haqqında gözəl bir dəliş ağlayırsınız. Sağ olun. Buyurun, suallarınızı mən hazıram sizə. Bəli, ümumiyyətlə, Xəyyam Mirzəzadə yaradıcılığından danışan, onun musiqilərinin, onun əsərlərinin öz dəsti xətti, öz yolu olub. Siz necə simvalizə edərdiniz, siz necə təhlil edərdiniz onun əsərlərini, bir həm bəstəkar kimi, həm bir onun tələbəsi, davamçısı kimi? Bəli, mən onun əsərlərini mərhələli şəkildə təsvir edərdim. Çünki onun arası 60-cı illər musiqisidir, başqadır. 70-ci illər və son dövrləri başqadır. Bəli. Onu mən deyərdim ki, son vaxtlar ifa olunmayan əsərləri vardır ki, çoxdandır, yəni uzun müddət ifa olunmayan əsərləri vardır ki, onlardan biri muğam lövhələri vardır. Aha. Onu mən çox istəyərdim ki, o təkrar-təkrar ifa olunsun, çox gözəl musiqilərdə olar, çox gözəl. Bəli. Silsilə musiqidir orada. Onun məsələn triptixi, sonra bəli, şey... o çəkləri, sonra bəzi kino musiqiləri, məsələn, gəzinti. Çox məşhur Bağ Mövsümü filmindən. Bağ Mövsümü, bəli, o filmlərdə. Bəzən verirlər, onları yəni ifa edirlər. Amma ki, məhz o muğam lövhələri çox belə... Nadir hallarda səslənəndir. Öz yeri var Azərbaycan musiqisində. Çox belə möhtəşəm yeri var o əsərlərin, o silsilənin. Necə xatırlayırsınız? Xəyyam Mirzəzadə bir müəllim kimi necə qalıb xatırınızda? Müəllim kimi, mən deyərdim ki, o
psixolog kimi pedagogikası olanda pedagogikası da hər kəsə bənzəməyən xüsusi metodikaları olan bir qədər sərt olsa da bəzilərinə hələ gəlir sərtdir, mən demirəm sərtdir. Bunları hələ deyirlər, amma ki ümumiyyətlə o olmalıdır. Ha, bəlli bu gələ olsun o öz yerində. O mənə görə sərtdir. Çox gözəl, çox effektiv, amma lakin çox effektiv. Əsas məsələ. Metodikası vardı onun. Bəli. Və onun göstərişlərinə əməl edən şair, şagir tələbə heç vaxt itirməzdi. Mütləqa qazancı oldu dedi. Və onun tələbələri çoxdur, bu günləri dünyaya yayılırlar. Amerikada da var, məsələn, Amerikada Rafin İbrahimov var. Bəli. Sonra Xadizə vardı Almanya'da. Sonra Amerikada bir sonra başqa millətlərdən də olan məsələnlər onun sinifində dərs alıblar. Sən Yura vardı, sonra Bəli. Təşəkkür edirik. Çox sağ olun İlham müəllim. Təşəkkür edirik ki, qoşuldunuz və onun sənətini, onun yolunu davam etdirirsiniz. Sizə minnətdarıq ki, bu işlə məşğul olun. Çox sağ olun. Borcumuzdur. Sağ olun. Var olun İlham müəllim. Xəyal Mirzəzadənin daha bir tələbəsi İlham Azmanlı idi. Mənim yadımdadır birinci dəfə qulaq asanda dəfələrlə dalbadal qulaq asdım. İndiyə kimi də qulaq asıram. Bəli, sevdiyiniz əsərdir. Bəli, çox sevirəm o əsəri. Yəni orada olan koloritli, yəni hardasa lirika, hardasa dinamika, hardasa belə maraqlı qarmoniyalar. Bəli. Yəni çox maraqlı əsərdir. Çox sevirəm o əsəri. Və hazırda daha bir bağlantımız var. Bayaq İlham müəllim də söylədi, siz də Cəmilə xanım söylədiniz ki, Xəyal Mirzəzadənin bu gün tələbələri dünyanın bir çox ölkələrində var. Amma həm də bu gün Bakıda da fəaliyyətini davam etdirir. Və ən əsası da bu gün Qarabağ Universitetindədir. İncəsənət Fakültəsinin dekanı kimi Türkər Qasımzadə bəstəkarın həm yolunu davam etdirir və məncə düşünürəm ki, həqiqətən də bir musiqiçi üçün, bir müəllim üçün, Xəyal Mirzəzadə üçün də bu çox önəmlidir ki, yəni onun sənəti yaşayır. Hər bir bəstəkar üçün odur ki, onun tələbələri uğurlu öz işini davam etdirsinlər və hazırda Türkər Qasımzadə telefon bağlantısındadır. Hər vaxtınız xeyir olsun, Türkər bəy. Hər vaxtınız xeyir. Çox sağ olun. Sizi salamlayırıq. Bilirik hazırda bax bu yeni işinizdə Qarabağ Universitetində bol bol uğur arzu etmək istəyirik. Çox təşəkkür edirəm. Cəmilə xanım da qoşulur. Cəmilə Eyyubova bugün burada stüdyodadır. Mən sizin hamınızı Xankəndidən salamlamaq üçün gözəl. Nə gözəl. Çox sağ olun dəvətiniz üçün. Xoş eşitdik. Xəyal müəllimin deməli bizim üçün dəyəri, ümumiyyətlə xalqımız üçün dəyəri ölçülməzdir. Və mənim üçün də çox şərəf və qürur hissləridir ki, mən onun tələbəsi olmuşam və əlbəttə onu belə deyək ki, qələmi tutmağı, yəni bir bəstəkar kimi qələm tutmağı ondan öyrənmişəm. Və mənim üçün çox əziz bir insandır. Eyni zamanda bizim həm də bir belə deyək ailə olaraq da, yəni mənim babam Qasımzadənin də onunla dostluq və yaradıcılıq əlaqələri də olubdur. Bəli. Bəli. Və həm də biz çox məsələn tələbələr bu gün qoşuldu veriliş boyu. Cəmilə xanımın özü də söyləyirdi ki, yəni çox sərtliyi də var idi, amma zarafatçılığı idi. Sizin xatirinizdə necə qalıb Xəyal Mirzəzadə? Bilirsiniz, Vaqif Səmədoğlu'nun onun haqqında bir çox gözəl bir sözü var. Səhv etmirəmsə, verilişlərin birində də o səsləndirilib. O deyirdi ki, sizin sərtliyinizi hər zaman qeyd edirlər, amma sizin ilk bir nömrəli düşməniniz qeyri-peşəkarlıqdır. Xəyal Mirzəzadə profanizmin düşməni idi. Yəni profanizm, qeyri-peşəkarlıq, qeyri-profesional yanaşma, bu bizim musiqimizdə də baş alıb gedir, bilirsiniz. Yəni bəstəkar musiqisində də yəni hətta peşəkar adlandırılırsınız, yəni musiqi, yazılı musiqidə də, bəstəkar musiqisində də bu hallar təəssüf ki var. Ona görə də biz də deməli təhsilin təşkili məsələlərinə özümüzü vermişik ki, bəli. Yəni Qarabağ Universitetində, İncəsənət Fakültəsində heç olmasa bu məsələləri başlayaq ki, həmin o amallar Xəyal Mirzəzadənin, onun öncü müəllimindən, yəni ehtiva etdiyi, götürdüyü Qara Qarayevdən, bilirsiniz, Qara Qarayevdən bəstəkarlıq məktəbi zəngin
ənənələrə malik bir məktəbdir. Əlbəttə. Və hər ölkə üçün də onu demək olmaz ki, hər ölkənin öz bəstəkarlıq məktəbi var. Çox doğru. Açığı belə deyil. Bu bizim bizə belə deyək, bir lütfdür ki, belə bir məktəbimiz var. Və biz o peşəkarlıq prinsiplərinə hər zaman sadiq qalmalıyıq. Xəyəm müəllimin mənim yadımdadır bir sözü var idi. Deyib ki, belə deyim, onun təbirincə deyəcəm. Deyib ki, balası, plankanı həmişə əldən vermə, plankanı saxla. Bax, biz o plankanı saxlamağı özümüzə borc bilməliyik. Bacarmalıyıq, bəli. Bəli, bugün o ifalarda o hiss olunur. Bugün deməli, hətta dövlət statuslu kollektivlərinin ifalarında bütün Xəyəm müəllim həmişə sözünü deyirdi və açıq şəkildə ifadə edirdi məhz bu musiqi deməli, ilə bağlı olan problemlərimiz. Bax, biz də o xətti davam etmək deməli, əzmindəyik. Çox ümid edirik ki, təhsilin təşkilindən əlavə olaraq biz də həm də bütün bu kollektivlərdə keyfiyyətli ifalar da qayıdacaq öz yerinə, öz səviyyəsinə. Mütləq. Ondan əlavə bəstəkarlara diqqət də artacaq. Peşəkar bəstəkarların əsər yazması üçün müəyyən dövlət yardımları da, proqramları da düşünülməlidir və s. Yəni, əslində səsləndiriləcək problemlər də çoxdur, amma Xəyəm müəllimin yəni, xatirəsi də bizləri bu məsələlərdə buraxmır və bizləri ancaq bu məsələdə inkişaf üçün qarşıya qabağa getmək üçün şövq verir. Mütləq və hələ bu başlanğıcdır. Hələ necə ki siz söylədiniz və bu Qarabağ Universitetində də bu ənənələrimiz əlbəttə ki davam etdiriləcək. Bu bəstəkarlıq məktəbini və əlbəttə bugünkü inkişaf və Azərbaycan bəstəkarlıq məktəbi də musiqi də etibarlı əllərdədir. Sizin kimi istedadlı, sizin kimi əlbəttə ki gələcəki bir perspektivli olan musiqiçiləri də əlbəttə ki başda olmaqla mən sizə yalnız və yalnız uğur arzu edirəm. Gənclərə üstünlük vermək lazımdır. Xəyəm müəllim hər zaman gənc peşəkarlar. Bilirsiniz, bax, mən bu efirinizdən istifadə edeyim, bəli, onun altını çizərək deyim. Xəyəm müəllimin tələbəsi, tələbələrinin bəziləri də ən sonradan öz deməli, təhsillərini xarici ölkələrdə davam etdirlər. Bəli. Məsələn, Tahir Büşov Avstriyanı bitirdi. Sonra Arif Məlikovun da bildiyiniz kimi tələbələri var. Ayaz Qəmbərli, Səid Qəni, bunlar da hərəsi bir, yəni Latviyada, belə deyək, Amsterdamda, bunlar əslində keyfiyyət göstəricisidir. Əlbəttə. Bu xaricdə, yəni magistratura, doktorantura dərəcələrinə gələnmiş bəstəkarlar var ölkəmizdə və bu bu bəstəkarların da bu yəni bir nəfərlə, iki nəfərlə olmur. Bu bəstəkarların da hər birinə belə deyək, xüsusi diqqət, xüsusi önəm verilməli, çünki burada söhbət məhz Xəyəm müəllimin qoyduğu bayaqki belə deyək, o təbirincə yumşaq desək, o planka məsələsin ki, deyir. Qorumaq lazımdır. Bəli, qoruyun və əlbəttə ki, uğurlar sizə. Çox sağ olun, Türkər bəy, çox sağ olun. Minnətdarıq. Bəli, biz Xankəndi ilə əlaqə saxladıq. Qarabağ Universitetində Xəyəm Mirzəzadənin tələbəsi. Amma çox təəssüf ki, Cəmilə xanım, yekunlaşdırmalı. Çox az bir vaxtımız qalıb, saniyələr qalıb. Son olaraq Xəyəm Mirzəzadə fenomeni bir cümlə ilə söyləsəz, bir şəxsiyyətin dahiliyi nədədir? Pedagog, təhkəmli bəstəkar, çox yüksək erudisiyaya malik olan insan, yəni müxtəlif sahələrdən çox dərin biliklərə malik olan insan, sonra kolleksioner çox bəli, kolleksiyaları çox idi, foto sərgi kolleksiyaları çox idi. Çox təəssüf ki, yekunlaşdırmalıq. Mən sizə minnətdarım Cəmilə xanım. Bugün yad etdik. Sizinlə bərabər bütün tələbələrə təşəkkürlər və əlbəttə dinləyicilərimizə təşəkkür edirik ki, bizi seçib bizi dinlədiniz. Eşidilmək ümidi ilə salamat qalın.